gördün yarısına kimi söhbət elədik. Yəni, söhbət eləyəndən sonra ki, səhər yatdıq. Yatanın səhər durdu, namazını qıldı. Çörək saat 7 görüşdük, yola saldım. Bilseydim bir öbürü güdədi. Heç o 8 gün mən o yanına çəkməzdim. Oturardım, qoyardım, işlər tökülüb qalardım. Mən heç o yanına çəkməzdim. Beləcə, ölümə doğru yol aldı Mübariz. Hər gün planlaşdırırdı atacaq addımı. Hətta hərbidəki əskərlər belə onun bir-iki gün əvvəldən xeyli fikirli gördüklərini, bir-iki gün əvvəl yeməkdən də imtina etdiyini dedilər. Televizora baxıram, dedi, ürəyimə damıb ki, öləcəm. Belə bir sözlə. Dedim, Allah eləməsin. Ona nə öyrənmisən? Ondan vətəni sevməyə öyrənmişəm ilk öncədə. Necə vətəni sevmək lazımdır, necə vətəni xidmət eləmək lazımdır. Çünki o bir insan kimi, bir şəxsiyyət kimi, hərbiçisi kimi yox, bəlkə o mülkə həyatda da yaşasaydı, o vətəni daim sevirdi. Hamı məsələt gördü ki, xidmətini eləsin kişi kimi. Bunun 8:00-da məşq eləmək vaxtı idi. Bütün özünə bərabər əsgərlər də yığırdı ki, hətta mən idman eləməyən insan, mənə də maraq yaratmışdı məndə. Bu idman eləyə vətənpərvərliyi haqqında danışırdı bunlara. Mən baxıram, sən ona çox oxşuyursan. İnşallah, tək oxşuyum onu. Tək elə bir insan oxşuyum mən. Mən fəxr edirəm ki, mən oxşasam. Mən sevinirəm ki, arzusuna çatdı. Tək ki, bu hamımıza qismət olsun. Nəinki mənim üçün, o bəlkə bütün Azərbaycan ordusu üçün bir nümunədir. O xalqı qaldırdı ayağa, vətəni qaldırdı. Bildirir ki, vətən sevmək lazımdır, vətən var. Məzuniyyətdən geri döndüyü bir neçə gün içində bir xeyli valideynləri ilə əlaqə saxlamışdı Mübariz. Hətta valideynlərini yavaş-yavaş öyrəşdirmək üçün bir dəfə də zəng vuraraq başqa səslə atasına Mübarizin dostudur danışan, Mübariz ermənilərin üstünə getdi, döyüşə, ölməyə deyib. Dəstəyin bu başında atasının iniltisini işidib, ürəyi dayanmayıb tezcə, ata, mənə Mübarizdir, narahat olma, zarafat edirdim, bağışla demişdi. Eyləncək bir xəbər vermişdi. Onda da qorxduq, dedim, ay, bala, biz yazıq, axıb, bizi niyə qorxuzursan, eyləncək. Amma onun son zəngini bugünə qədər valideynləri unutmayıblar. Ayın 17-si günü zəng eləmişdi, saat 11 idi. Mənlə danışmadı heç, düz ağırlı belə. Gördüm belə, zəng eləyib mənə, ancaq əsgərlərlə söhbət eləyir. Deyir, qapını örtün oradan, belə. Elə bir ki, hirsdidir. Sonra mənə cavab verdi, dedi, anam oradadır, dedi mənə, dedi, ver anama telefonu. Aldım telefonu, bax, atasına o cür deməyib. Atasına genə də deyib, maaşlarımız köçüb. Maaşımı alarsan, buradan bizi alırdıq, rayondan alırdıq. Dedim, bu nə təyərsən, indi nə təyərsən bala? Dedi, mənim keyfim lap yaxşıdır, məndən sana narahat olmayı. Mənim keyfim yap yaxşıdır. Bol-bol sadağalar payla, genə telefonda özümə. Bol-bol sadaqlar payla, ibadətinizi vaxtında eləyin. Hamımız namaz qalırıq. Bir də uşaqları evləndir. Düdüm boş üstdən, nədir? Gənə mən heç nə şübhələnmədim. O məktubda yazdığını deyə bilmədim. İstəyirdi ki, onu deyə bilmədim. Danışıb qutarandan sonra dedimədi, yoldaşıma dedim. Dedimədi, yaman belə şeydən, həycanla danışırdı uşaq. Elə bir o qavarsan, təlaşla, elə bir tələsə-tələsə sözü dedi, harasa elə bir qeydirdi. Dedi, azı orada tutmur, dağda tutmur. Valideynləri ilə telefonla danışdıqdan sonraki günü necə keçdiyini çoxları bilmir. O günün bütün təfərrüatını indi, onunla bir otaqda yaşayan və bütün gününü bir yerdə keçirən komandirindən öyrənəcəksiniz. Qeyd edim ki, komandir Tural Həsənov Mübarizlə bağlı bir neçə dəfə başqa kanallara müsahibə versə də, o gün baş verənləri bütün gerçəkləri ilə yalnız bizim kanala və ilk dəfə ətraflı danışır. Haradasa saat 10-un yarısıdır. Dedim, Mübariz, sən cavab deysən, şəxsiyyəti düz yat komandasın. Dedim, baş üstə. Elə bu anda ateşkəs pozuldu. Amma elə də gücdür, amma az-az. Dedim, mən qal, dedim, mən də gəlim verdi. Dedim, yox, sən qal burada şəxsiyyətin üstündə, mən qalxıram. Mən qalxana yaxın bu şəxsiyyəti düzdü. Mən qalxdım ki, posta. Gördüm, atışma var, amma o qədər də yox. Bir az qaldım aradasa, 20 dəqiqə, 25 dəqiqə qaldım, sonra gördüm, bunlarda
daha da gücləndi atışma. Amma əvvəl biz tərəfə atılırdı. Amma indi öz hislərində atışma gedir. Özüm də məhətdə qaldım ki, bu bizi atmırlar, necə atırlar öz hislərində. Düşdüm aşağı. Aşağı düşdüm. Kazarma ağzına satanda dedilər, gördüm şəxsiyyəti yoxdur. Yaxınlaşdım, dedim, gezir İbrahimovana. Dedilər, qalxdı posta. Dedilər, qalxdı posta. Dedim, axı, mən postdan gəlirəm. Görmədim, axı, ona bir dənə yol var. Təzədən, yenidən qalxdım yuxarı, gördüm, yoxdur. Telefonla da, mobilisində də zəng vuram, zəng çatmadı. Birinci çatdı, sonra zəng çatmadı. Zəng çatmadı, zəng vurdum, böyle komandam arz edədim ki, mübariz yoxdur. Nəsə, ürəyimə damdı. Getdim. Elə bir ki, ürəyimi boşaltmaq üçün attım ora. Avtomatla attım. Özünüz də avtomatdan gül attınız? Bəli, amma gözlərim dolub pis hiss edirəm özümü. Ata-ata da bunun dediyi sözləri yadıma düşür. Mübariz artıq geri dönməyəcəkdi. O öz missiyasını başa vurmaq üçün bir dəfəlik gedirdi. Amma arxada ona nigaran qalmasınlar deyə valideynlərinə bir ağrı acılı məktub yazıb qoymuşdu. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu eləməliyəm. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın, əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin, çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür, vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Getdim otağa, qapını açdım, gördüm ki, tələ asılıb veşir qadan. Əlini attım cibinə, gördüm telefonu. Telefona baxdım, telefonu söndü. Telefonu cibinə qoyundu, gördüm nəsə kağız, çıxartdım və gördüm məktub yazım. Oturdum məktubu oxuya-oxuya, bölüş komandirini çağırdım. Çağırdım və bu anda yenidən biz bölüş komandindən qalxdıq. Qalxdıq, posta hələ də atışma davam edirdi. Çağırdıq mübariz, mübariz nə qədər. Heç kim səs vermədi. Təbii ki, hava qaranlıqdır. Heç nə görünmədi. Cəmi 15 cümləlik bu məktubun hər sətrində mübarizin ürək çırpıntılarını duymaq olur. Bu dəqiqələrdə onun yanında olmaq, onun ateş saçan gözlərinə baxmağı, bir mübariz olmağı yəqin ki, damarlarında azərbaycanlı, türk qanı axan hər bir vətəndaş istəyərdi. O məşhur məktubunu tapan ilk şəxs də Tural Həsənov idi. Məktubu oxuyandan sonra verdim bölüş komandirinə. Dedim, bəlkə nəsə başqa bir şey də olar. Yatağın balıncının altına baxdım ki, yırtılmış məktub var. Bir dəfə yazıb cırıb onu. Bəli. Və ağlama edib yeni vərəqə köçür. Bəli, bəli. Mübariz yola düşərkən postun yaxınlığında onu əskəri qarşılayır və ondan hara getdiyini soruşur. Mən burada patrol nəfəriydim. Atəşkəs pozulduğu üçün tam komanda qalxmışdı posta. Sonra onun arxasınca Gizir İbrahimov mübariz öz silahını götürüb, qalxdı komandirin arxasınca, o da posta getirdi. Buradan keçəndə sual verdim yolda çizim, mən də gəlim sizlə. Dedi, xeyr, sən qal öz yerində, döyüş növbətçində apar. Nə ehtiyac var idi sən ondan getməyinə? Yəni, gecə vaxtı tək hərəkət etmək qadağandı bizim ərazilərdə, onun üçün ona sual verdi. O da dedi ki, xeyr, sən qal. O sizə nə dedi? Dedi, xeyr, qal yerində, öz döyüş növbətçində apar. Arxada gördüyünüz bu ərazi əslində Azərbaycan ərazisidir, Azərbaycan sərhəddidir. Mübariz dələ gecəykən saat 11-12 radələrində bu ərazidən istifadə eləmişdi. Bugün yayılan bir çox məlumatlara görə güya o Tərtərin Çaylı kəndindəki postdan istifadə eləmişdi. Amma əslində isə daha dəqiq məlumatı sizə mən verəcəm. O buradan, Borsunlu kəndinin postundan istifadə edərək düşmən tərəfə hərəkət eləmişdi. Mübariz bir kilometrlik irəlidəki bu minalanmış sahəni uğurla tək başına keçib gedə bilmişdi. Bu imkan əlimizdə olmasa da, biz mübarizin qaçdığı yerlərlə o təhlükəli zonaya yaxınlaşmağa çalışdıq. Gecənin düşməsini gözləyərək, onun son dəfə tapdaladığı torpaqlarda xeyli riskli olmasına baxmayaraq, biz də onun kimi operatorumuz Farizlə birgə qaçdıq.
sonra, yəni səhərsi, hərbi hissədən Mübarizin valideynlərinə mübhəm zəng vurulur. Sonra bizə zəng elədilər ki, bəlkə evə qaçıb gəlib, məsələn, evdə məzuniyyətdə idi. Məsələn, bəlkə birinlə davalaşıb, ya da nəsə olub, bəlkə evə qaçıb. Biz də uşağı, biz tanıyırıq, bilirik. Mən oğlumu tanıyırım. Mən bilirəm ki, o heç vaxt düşmən qabağından qaçmaz. O heç vaxt səngər qoyub tərk eləməz. Evə gəlməz. Bunu mən öz varlığım kimi bilirəm. Ola bilməz. O mənim gözümdə bilir ki, nə olar. Dedim, siz nə danışırsınız? Bilmirəm kimsiniz. Gedin, mənim oğlumu o tərəfdə axtarın. Əgər mümkünsə, xahiş edirəm sizdən, ona kömək verin. Onu dedimədə nə deyirlər? Deyir, varis, deyir, yoxdur. Nə qədər ömrüm var, mən o sözümü isə vaxt yadımdan çıxardım. Səhər yenə çıxdım, maşın tutdum, getdim səngərə. Orada bütün hərbiçilər mənə dedilər, belə deyirlər. Yəni artıq ki, mənə üzr istəmək kimi bir qərar qəbul elədilər ki, biz onun məktubunu geç tapdıq. Ona görə də sənə elə bir məlumat verdik. Hərbi hissədə müstəntiq oxudu. Atama dedi, hələ baxın görün, bu onun öz xəttidir. Atam dedi, oxudu, müstəntiq oxuyandan sonra dedi, baxmağa ehtiyac yoxdur. Sözlər hamısı onun öz sözləridir. Mənim hərəkət elədiyim bu səngər müşahidə məntəqəsinə gedən yoldur. Qeyd edim ki, 5-6 ay bundan əvvəl Mübariz özü tez-tez bu səngərlə gələrək öz əskərlərinə baş çəkirdi, onları yoxlayırdı. Və indi də həmin bu müşahidə məntəqəsi onun adına adlanır və bura Mübariz postu deyilir. Qeyd edim ki, burada çəkiliş aparmaq xeyli təhlükəlidir. Çünki məndən sağda baxmayaraq ki, bizim ərazidir, məndən solda isə düşmən ərazisidir və onlar hər an buranı nişangaha alıb atəş açırlar. Beləcə Mübariz Tanrının və hər kəsin sevilən bəndələrindən biri olmağı, müqəddəsləşməyi bacardı. Daha bir paradoks, onun adını valideynləri elə müqəddəs qoymaq istəyirdilər. Nənəsi rəhmətlik, mənim anam və mən iki ad seçmişdik. Müqəddəs, bir də Mübariz. Və hər ikisinə layiq imiş. Müqəddəs də qoysaydıq. Elə müqəddəs olacaqdı? Müqəddəs olacaqmış. Nəhayət. Mübariz qoydu. Mübariz igidlik göstərmişdi, amma xüsusən ata rahat deyildi. Qəhrəmanlıq yerlənə qədər çox narahat idi. Təkcə mən yox, ailəmiz, qohum əvrədə hamısı narahat idi. Nəyə görə? Cürbəcür sözlər deyirdilər. Deyirlər ki, qanunsuz sərhədli keçib, düz eləməyib. Bir qınaq var idi. Qınaq var idi, bəli. Bütün bunlar məni çox sıxırdı. Necə yanıq hara keçib? Necə yəni qanunsuz keçib? Hara gedib? Öz torbağımızda döyüş. Yəni, bunları başa salırdım, danışırdım. Gedirdilər arxada, daldalıqda danışırdılar ki, düz eləməyib, belə eləyib. Gəlirdi, qulağıma çatırdı. Bir-iki nəfər də buradan qalmışam, onun üstündə. Qəhrəmanlıq veriləndən sonra üzr istəyirəm, elə bir qurbağa gölünə daş atdılar. Qəbul eləmək üçün mütləq söz yuxarıdan deyilməli idi. Belə çıxırdı, bəli. Qəhrəmanlıq verilən kimi səslər. Bunun üçün prezidentinizə təşəkkür edin, əlaqəsiniz? Bəli, mən təşəkkür edin. Mən hər vaxt təşəkkür edirəm prezidentimə. Bu artıq bir status oldu da, milli qəhrəman statusu və mübariz tarixə keçdi. Bəli. Əlbəttə ki, gecikdirilə də bilərdi. Ateşkəs dövrüydü. Ola bilərdi qəhrəmanlığı 3 aydan, 5 aydan sonra veririz. Amma sağ olsun. Mən ona minnətdarlığımı dəfələrlə bildirmişəm prezidentimiz. Vaxtından tez cəsarət göstərdi, deyərdim. Baxmadı xarici dövlətlərə. Mübariz bu yolu keçib, vətən borcunu yerinə yetirmiş. Ailəmizin işin bitmiş hesab eləmirəm. Mənim elə iki oğlum. Azərbaycanın Ali Baş Komandanı Prezident İlham Əliyev də mübarizə fəxri ad verməklə bir qəhrəmanlıq göstərdi. Mübariz İbrahimovun bu şücaətli adımı onun bütün ölkədə məşhurlaşmasına səbəb oldu. Bir zamanlar onun adi, sakin olduğu Biləsuvar rayonu da onunla xeyli fəxr edir. Məhz elə buna görə də bugün onun doğduğu rayonun mərkəzi küçəsi, icra hakimiyyətində yerləşdiyi bu mərkəzi küçə Mübariz İbrahimovun adına adlanır.